Kardeşleri sevincen deyirler ki 10 milyon ne kadar adam var. Bu adamlar bu sayı artırma bizim mevkimizi aparıp çıkardı. Neden sevinirsiniz? Neden sevinirsiniz? Tesavvür edin ki 20. esrin 1. 10 milyonunda yine sağ olsun Hitler. Bak şimdi ben artık Hitler'i mecburen destekleyeyim. Yine sağ olsun 1. Dünya Muharibesi müteröbende. Yine de sağ olsun Afrika'daki ve Afganistan'da baş veren hadiseler, şerkte baş veren Avrupa'da yangınlar, bunlar da olmasa planet yüklenecek. Planeti klas etmek için bir neçe yol var. Biz intelektüallar oturup fikirleşmişiz ve bu yolları mühendisliğe sadalamak istedim. Ne kadar çetin olsa da, ne kadar ağır olsa da bunu kabul edebilirsin ya etmeyebilirsin. Birinci yol, sözsüz kehanenin sürekli azaldılması. Sürekli. Ve ben boyunma alım ki eğer lazım olsa ben özüm de intihara gelirim ya ölerim ki. Aydın müəllim, bundan başlayalım ki siz bir zaman önce böyle bir çıxış etmişdiniz ki bu uşaq pulları ile bağlı. Ve orada böyle bir cümle vardı ki çok böyle maraqlı detal. Ay eşeğler, uşaq pulu istemeyle aslında biz özümüzü ölümü aparırıq. Yani bu bizi büyük, necə deyim, felaketler olacak. Yani sizin fikrinizde bu belaydı. Ümumiyyətlə istəyirdim bu məsələnin bir açıqlamasını verəsiniz. Bəli, işə baxmısınız? Bəli, mən o çıxışa baxdım. Kanca əvvəldən axıra qədər. Bəli, baxmışam. Mən bildiyim qədər də mənə qarşı aparılan qrafiyarın əsas iştirakçılarından biri də siz olmuşsunuz. Və bu mənada bir neçə saytda, TikTok'da, Facebook'da, Instagram'da materiallar paylaşmışsınız. Sağ olun ona görə. Çünki orada hətta mənim nə dediyimi anlamayan insanlar belə. Sonralar həmin o canlı yayıma baxdılar və demək olar ki, hər gün bu və digər dərəcədə insanlar gəlirlər, üzrxahlığı qəbul edirlər. Çünki onların bir çoxları da bilmədən kütlənin düşüncə tərzinə düşür, məni tənqid edib və yaxud yaxşı, siz nə demək istəyirdiniz orada? Biz orada əslində Kürün yanında keçən zaman canlı yayım etmişdik. Canlı yayımda Kürün qurulması və əhalinin artımı bu və digər dərəcədə təbii kataklizmaların bizi gözlətdirə biləcək hansısa hadisələrin olduğunu bildirmişdik. Eyni zamanda dünyanın müxtəlif ölkələrində, xüsusən də şərq ölkələrində əhalinin sürətlə artımının bizi mənfi aparıb çıxarmasını. Aydın müəllim, bir az üzr istəyirəm, bir söz deyim. Siz problemi alimin dili ilə, termin dili ilə çatdırdınız. Siz niyə kasıb cəmaatın dilində eşşək deyirsiniz? Çünki indiyə qədər telekanalların hamısında bu barədə biz çoxlu söhbətlər eləyirdik. Məsələn, plastik qabların və salafanların insan sağlamlığına, bizi raka aparıb çıxarmasına, insanların cinslərin dəyişməsinə qədər olan fəsadları haqqında 5 il danışandan sonra hökumət qərar qəbul etdi ki, onların bir çoxları qadağan edilsin. Baxmayaraq ki, yenə də nazirləri qadağan edildi, amma qalınları işləydi, yenə də təbiət məhfur gəlir. Çində milyard yarımdan çox adam var və Çin artıq 3 uşağa icazə verdi. Hər il Çində bizim qədər, yəni 11 milyon əhali artımı olur. Hindistanda ondan da çox, Pakistanda ondan da çox və Ərəb ölkələrində sahib. Bütün bu baş verən inqilabla elə belə baş vermir. Hər il milyonlarla insan dünyaya gəlir və bu insanları dolandırmaq üçün onların qida təhlükəsizliyini və digər su ilə, kanalizasiya ilə təmin etməsi üçün bizdə çox böyük problemlər yaranır. Və ona görə də bu uşaqlar 10 ildən sonra, 20 ildən sonra, böyüyəndən sonra işlədiyi ordusu yaranır. Və başlayır sistemə qarşı. Aydın müəllim, belə deyək, siz bu çıxış eləyəndən sonra bəzi insanlar bildirirdi ki, bunu sizə hakimiyyətdəki bəzi qurullar sifariş verib ki, deyəsiz, uşaq pulu verilməsin. Olsun, qoy elə düşünsünlər. Bu bədbəxt insanları anlamırlar ki, qıraqda baxsınlar, kanallarda baş verən, çayların qurulması, onların hər yerə səpələnən zizbir, kanalizasiya vasitəsilə evdə istifadə etdiyi... Ya, buna görə demək lazımdır ki, uşaq pulu vermək lazım deyil. Min cürə ximikatın, kimyəvi maddələrinin Xəzərə axması və Xəzərdə balıqların məhv olması. Balıqların məhv olması deməli normal, orqanik, biz qidalanmırıq və s. Bu məsələləri də qoyuram bura. Günəşin temperaturun qalxmasını da qoyuram bu tərəfə. Minlərlə, milyardlarla enerji ilə işləyən cihazların işləməsini də qoyuram bu tərəfə. Ən azıb siz ətrafa baxın. Gündən günə qalxan qiymətlər, çörək pulu və qidaların qalxması, əhalinin artması. Və siz deyirsiniz, mən uşaq pulu ilə bağlı deməmişəm ki, bir, iki nəfər ailədə uşaq doğulursa, bunlara uşaq pulu verməyin. Mən demişəm ki, anası gəzəyən olan, atası narkoman olubən, ətrafımızda get-gedə çoxalan və 5 uşaq doğulubən, sonra da bunu cəmiyyətin üstünə atıb, elə həmin o məni soyan bədbəxtlərə deyək ki, gedin işləyir, mənim bicbalarımı siz vergi ilə dolandırır. Bu insanlara mən itirazımı bildirmişəm ki, həmin uşaqlar böyüyürlər, sonra patı satırlar, sonra əxlaqsızlıqla məşğul olurlar, sonra olmazmı ki, onların valideynlərinə
yani devlet tarafından müalicə olunsun, onların işlə təmin olunsun. Siz narkomanı necə bir müalicə edin? Yox, gəlin belə deyək. Yaxşı. İkincisi nə? Siz sual, bir dənə sualınıza qarşılıq verin. Üzr istəyirəm. Siz danışın. Təbii ki, sizin fikirləriniz dəyərlidir. Siz fikrimi kəsir, mən sadəcə əlavə edirəm. Bildim siz nə demək istəyirsiniz. Baxın, baxın nə deyirəm. Aydın müəllim, üzr istəyirəm. Baxın, siz deyirsiniz ki, narkoman, avara məsəl üçün 4-5 uşaq olursa, belə deyək, bir növ cəza vasitəsi kimi buna uşaq pulu verilməsin. Yaxşı, mən də olmazmı ki, siz təklif edəyəsiniz ki, bu həmin narkoman atanı müalicə eləməlidir, dövlət boyunda götürməlidir, bunlara işlə təmin eləməlidir ki, uşaqlar da indi bu fikirlərin üzə qalmasın. Dünyanın heç bir yerində dövlət bu işləri öz boyunda götürmür. Qardaşım, dünyanın hər yerində normal iqtisadi vəziyyət var, işsizliklə bağlı mübarizə aparırlar, insanlara, vətəndaşlara, ata-anaya yaxşı iş şəraiti yaradırlar. Özellikle buna xüsusi mülkiyyətdə olan iş adamları, biznesmenlər eləyir. Vergi və digər güzəştlər olur, normal iş yerləri yaradırlar. Valideyn gedir işləyir və öz ailəsini, özünü dolandırır. Ayıbdır. Yəni, Rusiya və Azərbaycandakı bir çox tədqiqatlar göstərir ki, uşaq pulunu valideyn öz xüsusi istifadəsi üçün istifadə edir. Həmin narkoman, sən necə fikirləşsən, sabah uşaq pulunu uşağa xərc edəcək, yoxsa öz narkotikasına xərc edəcək, həmin öz narkotikasına xərc edəcək. Həmin gəzən arvad sabah o pulları öz uşağına xərcləməyəcək. Yəni, Azərbaycanlıların və digər xalqların, şərq xalqlarının uşaqlarla bağlı, təhsillə bağlı, tərbiyə ilə bağlı problemlərini siz gözəl bilirsiniz. Milyonlarla mühacirlər niyə Avropaya axışır? Siz burada onları öz ölkəsində normal işlə təmin etmişsiniz, tərbiyələndirmişsiniz, təhsil vermişsiniz, peşəkarlaşdırmışsınız, normal iş yerləri açmışsınız deyənə onlar gedirlər Rusa, Almana, Fransıza hambalıq edir, Amerikanlara hambalıq edir. Problem çox böyüdür və o vaxtı da özünüz bilirsiniz ki, dövləti təqid etmək üçün müxalifə, xüsusən liberal müxalifə və xaricdə olan blogerlərin bir nömrəli problem kimi uşaq pul məsələsini qoyurdular. Ola bilər ki, uğurlu alınmadı həmin vaxtı bu söhbət alınanda. Yəni, ekologiya, mənim dediyim problemlər kəsildi, qoyuldu qırağa. Ancaq uşaq pulu məsələsi və bir də mən kəskinliklə dediyimi, eşkəy sözünə ki, biz bir-birimizə də eşkəy deyirik bəzən, demirik ki, deyirik. Və baxın, bu məsələləri... Sağ xalqı təhqir elədiniz bu fikirlə. Xalqı kimi təhqir edin? Mən xalqa demişəm, yoxsa... Onlar da xalqın... Xalqına görə insanlara demişik. O xalq deyil, qardaşım. Aydın müəllim, əgər bir insanın 5 uşağı varsa, bu işlə təmin olunmursa, o onun problemi deyil. Onun problemidir, amma 100% onun problemi deyil.